Böyük Vətən müharibəsi zamanı biz bu torpaqların yetişdirdiyi minlərlə igidləri tanıdıq. Onlardan biri də kəşfiyyat rəisi cənab polkovnik leytinant Əlzamin Kemaloğlu Təhməzovdur. Əlzamin 1979-cu ildə Bərdə rayonunun Şirvanlı kəndində dünyaya göz açıb. O əslən Laçınlı idi. Əlzamin vətəninə, torpağına çox bağlı bir vətənpərvər hərbiçi idi. Daima Laçın Şuşa eşqi ilə yaşayırdı və tək arzusu o torpaqları alıb o yerlərə getmək idi. Elə məhz bunun üçün də hər gün vuruşurdu. 23 ildən artıq vətənə qüsursuz xidmət göstərən Əlzamin Amerika, Almaniya, Pakistan, İraq, Sloveniya, Macaristan, Türkiyə, Avstriya, Çexiya və başqa ölkələrdə Azərbaycanı təmsil edib, hərbi təlimlər keçib və sülhməramlı qoşunlarında xidmət göstərib. Təlimlərdən əlavə olduğu xarici ölkələrdə müxtəlif kurslarda keçib. Sloveniyada hərbi təlimlərdə olan zaman isə Mehdi Hüseynzadənin qəbrini ziyarət edib. İkinci Vətən müharibəsi başlayan zaman Murov və Suqovşan istiqamətlərində gedən ağır döyüşlərdə, bir çox erməni postlarının alınmasında, ön xəttin dağıdılmasında böyük şücaətlər göstərib. Talış istiqamətində gedən döyüşlər zamanı isə düşmən tərəfindən mühasirəyə alınan taboru mühasirədən xilas edib. O, komandanlıq etdiyi bir qadanı uğura doğru aparıb. Əlzamin həmçinin mühasirədə olan əsgərlərimizi mühasirədən çıxarıb və iki tərəfdən döyüşü idarə edib. Ancaq düşmən tərəfindən atılan minomet mərmisinin yaxınlığına düşməsi nəticəsində o, şəhidlik zirvəsinə ucalıb. Bu xalq sizin kimi igidləri heç vaxt unutmayacaq və daim qəlblərdə yaşadacaq. Məzarın behişt olsun vətən oğlu, şəhadətin mübarək. Şəhidlər!